Sayanda isə şəhid baş leytenant İlham İskəndərovun anım günü keçirilib. Anım günündə qəhrəman zabitin ailə üzvləri, dostları və ictimaiyyət nümayəndələri iştirak edib. İlk olaraq onun yaşadığı evdə yaradılan güşə ziyarət edilib. Bildirilib ki, Azərbaycan Dövlət Neft Akademiyasını bitirən İlham daima vətənpərvər övlad kimi həmyaşıdlarından seçilib. İlham İskəndərov ehtiyatda olan zabit kimi Milli Ordudaya çağırılıb. Ağdam rayonundakı ən saylı hərbi hissələrin birində ona komandirlik həvalə edilib. Onun komandanlıq etdiyi dəstəyə hərbi tapşırıq verilib. 29 sentyabr Gecəsi bu tapşırığı yerinə yetirərkən onlarla əskərini düşmən gülləsindən qorusa da, düşmənin yaxın məsafədən açdığı snayper atəşi ilə alnından vurularaq şəhidlik məقامına ucalıb. Anım günündə şəhidin Salyandakı Şəhidlər xiyabanında olan məzarı da ziyarət olunub. Ruhuna dualar oxunub. Burada çıxış edənlər şəhidin göstərdiyi misilsiz şücaətlər haqqında söhbət açıb. Qeyd edək ki, ailədə 4 övladdan biri olan İlham İskəndərov subay idi. Fəxr edirəm ki, torpaqlarımız azad oldu. Bütün şəhidlərin qanı yerdə qalmadı. İstəyirəm ki bütün gənc cavanlarımız vətənpərvər olsunlar, vətən yolunda heç vaxt geri çəkilməsinlər. Mən bu günləri fəxr edirəm ki, Əmin adını daşıyıram. İnşallah gələcəkdə vətənimə, valideynləmə layiq bir övlad olacağam. Allah bütün şəhidlərimizə rəhmətləsin, qazilərimizə də şəfa versin.